Lirik mahnıları ilə minlərlə insanın ürəyini fəth edən əməkdar artist Baloğlan Əşrəfov hər bir məclisin sevilən qonağı idi. İstedadı və əzmkarlığı sayəsində böyük populyarlıq qazanan müğənninin həyatı enişli yoxuşlu yollardan ibarət olub. Baloğlan Əşrəfov mənim həyatda yol göstərənim olub, ağsaqqalım olub, böyük qardaşım olub. Baloğlanın xüsusiyyətlərinə qalanda, Baloğlan çox pak xüsusiyyətə malik bir insan idi. O insanın ürəyində heç bir xainlik olmazdı. Həmişə istəyərdi hamının imkanı bol olsun, bunun da bir kəs ürəyi olsun. Yəni, Baloğlan belə xüsusiyyətə malik insandı. Qaldı ki, səsinə mən heç zat deyənmərəm, onun səsinin Allahdan verilmiş bir ilahi bir səs idi. Yəni, o bənzərsiz bir səs idi. Ona görə ona mən heç bir söz deyənmərəm ki, onun səsi, sənəti və onunla biz çox həmişə bir yerdə olurduq da. Yəni, mənim elə onu da deyim ki, Baloğlan Əşrəfovdan sonra mən Yusif Mustafayev həyatda elə bil ki, özümü tənha hiss edirəm. Baloğlan müəllim bizim Bədəlan kənd orta məktəbində o pioner baş dəstə rəhbəri işləyirdi. Universitetdə qiyabi oxuya-oxuya Bakı Dövlət Universitetinin filologiya fakültəsində oxuyurdu. Amma onunla bərabər, orta məktəbdə oxuduğu ilə bərabər, o həm də Masallıda 7 illik musiqi məktəbinin tar sinifini qutarıb. O tar sinifini qutaranda artıq o evin bir uşağı idi də. Onun üçün demək olar ki, hər cürə şərait yaradırdılar ki, tək onun üçün maraqlı olsun. Və o öz-özünə elə qarmon çalmağı da öyrənmişdi. Və o ilk dəfə, bəlkə də çoxları bilmir, bəlkə də çoxları bilmir, Baloğlan müəllim ilk dəfə qız toylarında qarmon çalan kimi gedib ifa edib. Baloğlan Əşrəfovun uşaqlıqdan musiqiyə böyük marağı var idi. Artıq 7-ci sinifdə oxuyanda kənddə toylara getməyə başladı. Qazandığı pul da atasına böyük dayaq olurdu. Zaman keçdikcə yavaş-yavaş tanınmağa başladı. Bakıdan qonaqlar gələcəkdilər. Oxuyanlardan biri gəlməmişdi. Gəlməmişdi və Baloğlan da çox gözəl səsi vardı da. Və dedilər, o yer boş qalmasın deyilər, dedilər ki, sən oxu. Bu da oxumuşdu və bunun oxumağı Bakıdan gələn indi valla onun adını mən xatırlamıram. Onun çox xoşuna gəlmişdi. Sonra bu masalda hansı tədbirlər olurdusa, deyirdilər ki, mütləq əgər oğlan oxuyacaqsa biz gələk. Elə bil ki, bir günün içində, bəli, Baloğlan təkcə masalda yox, o zonada, yəni Lənkəranda, Astarada tanındı ki, belə bir oxuyan var. Və hamı da istəyirdi ki, öz övladının toyunda onu görsün. Sözə qarşı çox həssasdır. Adımızın mahnı oxuyanda mən bunu digər müğənnilərdən görməmişim. Onun birinci onu fikirləşirdi ki, mən nətər bunu tələffüz edeyim ki, nətər çatdırım ki, mən sözümü aydın şəkildə başa düşsünlər. Mən hiss eləmişsiniz, eləmişsiniz, eləməmişsiniz. Hansı mahnı üçünə qulaq asırsınızsa, bir dəfəyə aydın şəkildə başa düşürsünüz ki, nə deyib orada? O da onun yaradılığında böyük rol oynadı. Yəni, sözə qarşı olan diqqəti, ədəbiyyata qarşı olan diqqəti onun yaradılığında xüsus yer aldı. Bu sevilən, təkcə müğənnidirdi, sevilən insan idi. Hər kəs çox qəribə bir, çox qəribə bir, mən elə ikinci bir adam görmürəm də. Yəni, kim ona yaxınlaşırdı, öz doğması bilirdi. Yəni, heç kəs onu özünə yad bilmirdi. Yəni, heç kəs onun üçün arasında sərhəd saxlamaq istəmirdi. Cavan-cavan gəlinlər gəlirdilər, ərinin yanında qucaqlayıb onu öpürdülər. Və zarafatlaşıb, dedi, böyle, bunlar sənin, deyilər, o məni öz qardaşı bilir, atası bilir, o nə var ki burada? Çox əxlaqlı adam idi. Yəni, şənlikdə, orada, burada, heç kəsin namusuna pis gözünə baxmadılar. Bütün ansamblına onun tövsiyəsi vardı. Heç kəsə pis gözünə baxmaq olmaz. Siz burada çörək qazanmağa gəlmişsinizsə, burada hər cür adam ola bilər, amma onun sənə aidiyyəti yoxdur. Baloğlan Əşrəfov evin tək uşağı idi. 20 yaşında ailə həyatı quran sənətkarın 2 qızı, 2 oğlu olub. Müğənninin 10 nəvəsi var. Onlardan biri isə onun adını daşıyır. Evin ən ərköyün uşağı Baloğlan müəllimidir. Ən ərköyünü Baloğlan müəllimidir. Yəni, amma elə uşaq kimi idi.
Yəni hamı onu əzizləyirdi. İstəyir uşaqlar, istəyir la belə gələn qonaqlar. Məsələn mən gedirdim və o hərdən bir deyirdi, stolu göstərdi, dedi ki, Şərafəddin bu stolun üstündə böyüyüb. Yəni o qədər oradan nərd oynamışdı. Yəni hamı kim gəlirdi onun nazı ilə oynayırdı. Ərköyün idi. Mən elə uşaqlıqdan həmişə istəyirdim atamın adını övladıma qoyum. Ondan qabaq iki tane kız evladım var. Qismət olmadı yani adını koymak. Böyle oldu oğlan evladı olan kimi benim uçaktan ki arzumdu. Uşaq olmamışdan bu adı ben arzumdu ona koydum. Balıoğlan Əşrafov Masallıdan Bakıya gələndə bir müddət fərdi fəaliyyət göstərir. Daha sonra isə o xalq artisti İslam Rızayevin ansamblında solist kimi çalışmağa başlayır. İslam müəllimin özünün xalq çalğı alətləri ansamblı vardı, onun rəhbəri idi və o cümlədən Ağaddaş Ağayev idi, Balıoğlan müəllim idi. Bunlar hamısı ilk dəfə gəlib İslam Rızayevin ansamblında, yəni oxuyub dövlət tədbirlərində iştirak ediblər. İslam Rızayev hətta Balıoğlan müəllimin İtən Eşqin mahnısını onun repertuarından götürüb özü ifa eləmişdi. Onun musiqisi Balıoğlan Əşrəfovundur, sözləri də Ələmdar Qulzadənin. Ətir səfin tərgül kimi bir evim var könül kimi bahar çağı ötən işim. 1989-cu ildə yaratdığı Şəhriyar ansamblı ilə Bakının bütün konsert salonlarında çıxışlar edir. 88-ci il idi, 89 idi. Polad Bülbüloğlu onda mədəniyyət naziri idi və o təklif elədi ki, Balıoğlan müəllim bir ansambl yaratsın, özünün ansamblı. O deyirdi ki, Niyazi rəhmətli filarmoniyanın direktoru idi. O dedi ki, gəl burada konsert ver, çünki onun konserti çox böyük tamaşaçı kütləsi ilə əhatə olunurdu. O dedi ki, mənim ansamblum yoxdur. Yəni mən gedib İslam müəllimdə ansamblun həmişə işləri var, təkcə onun deyildi. Ona görə də o məcburiyyət qarşısında qalıb Şəhriyar instrumental ansamblunu yaratdı. Azərbaycanın ən uğurlu ansamblarından biri olub. Ən uğurlu ansamblarından biri olub. Və Azərbaycanda çox müğənnilər istəyiblər ki, Şəhriyar instrumental ansamblunun müşayiəti ilə mahnılar rent alsınlar. Sovet vaxtı Balıoğlan Əşrəfovun mahnılarının efirdə səslənməsinə icazə vermirdilər. İnsanlar ona avtobus dayanacaqlarında, avtobuslarda, taksilərdə və şəxsi evlərdə qulaq asırdılar. Onun kasetləri ən ucqar kəndlərə qədər gedib çıxırdı. Öz istədiyi mahnılar ki vardı, onları efirdə oxumağa icazə vermirdilər. Təbii ki, efirlərə çıxanda bizim böyük bəstəkarlarımızın mahnılarını ifa edirdi. Onunla bağlı problem olmayıb. Cangir, Cangirovun, Zürət, digər böyük bəstəkarların mahnılarını oxuyub efirdə, amma öz istədiyi mahnılarını, yəni öz istədiyi kimi, hansı ki o janrı sonradan özü üçün öz dəstəkatlı olaraq seçdi, o mahnıları icazə vermirdilər. Sovet hökumətində ümumiyyətlə, əgər siz o dövrləri xatırlayırsınızsə, bugün imkanlar çox genişdir, yəni internet kanallarında mümkündür onlara baxmaq. O vaxtı kimsə, la belə təkcə Balıoğlan Əşrəfov yox, bir çox, la belə İslam Rızayevin özünün bəstələri vardı ki, o onun musiqisi İslam Rızayevindir deyə bilməzdi. Onu deyirdilər, Şur təsnifi, nə bilim, Bayatı Şiraz təsnifi, belə-belə şeylər olurdu. Balıoğlan müəllim də o dövrün qanunları bu idi, amma o dövr dağılandan sonra əlbəttə ki, Balıoğlan müəllimin 100-dən çox özünün bəstələri var. Balıoğlan Əşrəfov Türkiyə, İraq, Almanya və MDB-nin bütün böyük şəhərlərində konsertlər verir. Daha çox Ay Uçan Quşlar, Yuxuma Gəl, Anam Mənim, Tanrıdan Diləyim Ol kimi mahnılarla məşhurluq qazanır. Balıoğlan müəllim Uçan Quşlar mahnısı ilə tanındı. Amma ondan sonra nə oxudusa elə Uçan Quşlar səviyyəsində oldu. Sadəcə, əgər mənim adım bugün pasportumda Şərafəddin yazılıbsa, sonra mənə şair deyən də var, nə bilim, nə o qədər ləqəblər qoşanlar da var. Amma əsas mənim adım Şərafəddin. Balıoğlan müəllimin vizit kartı Uçan Quşlar mahnısı olub. Mahnıların hansını onun nəfəsindən mahnısı yəni bu hamısı dəbdə olub, dəbdə deyəndə indiyə qədər. Yəni, onun mən ayrımı olmaz. Çoxu deyir ki, mənim bu mahnım ondan yaxşı. Yəni, elə bir 5 dənə övladım var. Övladın hamısına doğmadı. 5 barmağı var. Hansına bir əzab versin, o sənin canından bilinəcək. Ona elə bağlan da mahnıların hamısı qardaş. Xalq tərəfə sevilirdi. O nə oxuyurdu? Möhrüm qoyurdu. İki cür sənətçi var. Var ifaçı sənətçi. Var yaradıcı sənətçi. Yaradıcı sənətçilər, Allah rəhmət eləsin, Məmməd Bağır Bağırzadə, Əlibov Məmmədov, bir mənim atam. Bir də indi əvvəllər kim olub, ola bilər adını səhvən yaddan çıxardaram. Yəni, bunlar həm özləri bəstələyirdilər, həm də özləri oxuyurdular. Və
Mənim atamın nədəndir manısı özü bəstəliyib, çağır mənim manısını özü bəstəliyib, itən eşkin manısını özü bəstəliyib. İndi saysam bəlkə də 50-dən çox özünün bəstələdiyi elşənlikdə digər müğənnilərin oxuduqları, efirlərdə oxuduqları mahnıları adlarını saysam görərsiniz ki, çoxunun müəllifi Məhəmməd Atam olub. Hətta Türkiyənin məşhur müğənnisi Sərdar Ortaç da həmin mahnıya nədəndir mahnısına müraciət eləmişdi. Ona görə fərqini bunu demək istəyirəm ki, atam yaradıcı müğənni olub. O vaxtı Allah rəhmət eləsin Emil Nahidoğlu Azərbaycandan, daha sonra Türkiyənin Azərbaycandan tanınmış oxuyanları gətirirdi. Türk müğənnilərinə münasibəti yaxşı idi. Sərdar Ortaçın yanına gedəndə Sərdar Ortaç deyib ki, məndə belə bir mahnı var. Və bunu bağlıdan Əşraf oxuyub. Sənə bununla münasibətin varsa, mən bu mahnı oxumaq istəyirəm, çox xoşum gəlib, icazəsini alaq. Əbələ də oldu, bəs atamla ünsiyyət yaratdılar, əlaqə yaratdılar, razılaşdıq. Nədəndir? 2007-ci ildə müğənninin səhhəti pisləşir və o, kəskin qaraciyər sirrozu diaqnozu ilə ağır vəziyyətdə mərkəzi klinik xəstəxanaya yerləşdirilir. Daha sonra isə onun müalicəsi Türkiyədə davam edir. Balğa müəllim əslində bilirdi ki, onda xəstəlik var. Onu düzgün müalicə eləmirdilər, üzr istəyirəm. Qoymuşlar, bu ondan istəyirdi pul çəksin, güya müalicə edir. O qoymuşdu pul çəksin, müalicə edirdilər. Amma o komaya düşdü. Yəni birdən mart ayının 7-sində gecə komaya düşdü. O zamanlar bizə qaraciyər transplantasiyası mümkün deyildi. Palmalı Şirkətlər Qurumunun prezidenti Mübariz Məzimovun tapşırığı ilə onun şəxsi təyyarəsi gəldi, apardılar İstanbulun Memorial Klinikasına. Balıqlan Əşrafov üçün qaraciyər donoru lazım olur. Onun üçün Türkiyəyə könüllü olaraq 26 donor yola düşür, lakin onlardan heç kim uyğun gəlmir. Yalnız bir nəfər şəxs öz istəyi ilə onun göndərilməsini xahiş edir və lazım olan donorun məhz özü olduğunu deyir. Bütün gələn donorlar hamısı onun pərəşişkəri olub. Düzdür, evimizdən də çoxu gedib yoxlanıb, o gələ düz gəlsin, elə bir orqandır ki, yəni istəsəm də gələn mənim ciyərim, mənim atamın ciyərindən düz gəlsin. Böyük qardaşım getmişdi, sonra bazılarım özünü yoxlatdırdılar, onlar da düz gəlmədi. Müqəddəs deyilən bir oğlan vardı İmişlidən. Bu artıq 26 nəfər göndərilmişdi. Sözsüz ki, burdan ora göndəriləndə vəsait tələb olunur. Onun orada yerləşməsi var. Bu gəlib demişdi ki, siz nahaq bunları göndərirsiniz. O adam mənəm. Ona yuxuda girib demişlər ki, sən get bu işi gör. O da getmişdi və həqiqətən də o uyğun gəldi. Yəni o da inanın ki, onu təmənnasız verdi balıqlara. Yəni kimsə deyə bilər ki, onun müqabilində ona nəsə vermişdi. O elə söhbət yox idi. Sonra başqa nələrsə oldu deyə bilmərəm, amma o ona doğrudan da təmənnasız vermişdi. Əməliyyat uğurla keçir və sənətkara qaraciyər köçürülür. Balıqlan Əşrafov öz donoruna nə qədər pul təklif etsə də o qəbul etmir. Hətta buna görə bir müddət müğənnidən inciyir. Balıqlan Əşrafov Türkiyədə əməliyyat olan Ərəfədə Masallının Bədalan kəndinin bütün sakinləri ondan nigaran idi. Sonra xəbər gəldi ki, əməliyyat uğurlu keçib. 10 mindən çox əhalisi olan kənddə əsl bayram idi. Balıqlan müəllim Türkiyədən qayıdanda, yəni artıq əməliyyat olub qayıdanda, o burada Bakı hava limanında mən də onu qarşılayanların arasında olmuşam. İnanın, bəlkə bir mindən çox adam vardı orada, onu qarşılamağa gəlmişdi. Onların heç biri sizdir kətdə, mən istəmirəm coğrafiyanı məhdudlaşdıraq. Balıqlan müəllim təkcə kəndi üçün əziz deyildi ki, Balıqlan müəllim bütün Azərbaycan üçün, bütün şərq dünyası üçün sevimli bir müğənni idi. Yəni ondan sonra təkcə kəndində yox, bütün Azərbaycanda çox böyük alqışlarla qəbul olundu. Ümumilikdə mənim atam xalqın içində olan bir sənətkar olub. Yəni, insanlar onun səmimiyyətinə görə, davranış xasiyyətinə görə hər kəs ona yüksək fikir söyləyirdi, onu çox istəyirdi. Balıqlan Əşrafov müsahibələrin birinə deyib ki,
onun qayıdışına görə 60-a yaxın qurban kəsilib. Rayona gedirdi və toy yəsi bizdən xahiş edirdi ki, siz imkan daxilində ya bir saat, ya bir gün əvvəl gəlin ki, burada bir gəlib bizdən xahiş edənlər var. Nədir dedi, gəlib bilərsiniz. Gedirdi, gördü ki, bir 5 nəfər, 6 nəfər deyir ki, mənim sənə qurbanım var. Aparırdılar bizi, onun ayağının altında o qurbanı kəsirdilər, orada ola paylayıb gedirdi. Yəni belə bir şeylər olub, əlbəttə ki. Əsasən yaşlı insanlar olurdu ki, bizim ana mahnısında olan məhəbbətindən, analar, nənələr, öz pensiyalarının gəlib mahtımı qurban kəsənlər olub. Xoş günümə yol açandın, taleyimə nur saçandı, daha yoxdur haçandı, anam mənim, anam mənim. Balıqlan Əşrəfov 2021-ci il aprelin 26-sında axşam saatlarında koronavirusdan dünyasını dəyişir. O vəsiyyətinə uyğun olaraq Bədalan kəndində anasının yanında dəfn olunur. 15-20 ildir ki, deyirdi ki, mən 70 yaşını görməyəcəm. Elə bir ki, ümidli idi ki, 70 yaşına çatacaqlar, dünyasını dəyişəcək. Biz də deyirdik ki, yəqin söz xatirinə bu söz deyir. Belə oldu ki, koronavirusu yoluxanda İndi at çəkmirəm, müəyyən möhtəbər yerlərinə buna zəng elədilər ki, kəsə sizə xəstəxanaya yerləşdirək, yəni xəstəxanada müalicə alın. Bu dedim, mənasız yoxdur, mən xəstəxanada dünyamı dəyişsəm, məni el adət ənənəsi ilə yiyib yola salmayacaqlar da, mən öz evimdə istəyirəm. Biz deyirdi ya, bəlkə xəstəxanaya gedəsən, istəyirdi, məcbur deyiliyə, gördük ki, yox, təhdidlədi ki, mən evdə qalacağım, vəziyyət də yaxşı idi, hətta yaxşı olurlar deyirdi ki, Mən 70 yaşını görməyəcəm belə. Düzdür, mən onun yanına gedə bilmirdim, amma hər gün görüntülü də danışırdı, bir zarafat deyirdi. Dedim ki, Bali, sağalacaqsan, narahat olma. Hələ o rəhmətə getməmişdən gedən günün bir 3-4 saat öncə mən ondan danışmışam telefonda. Yəni vəziyyəti də yaxşı deyələr, dedi ki, şükür Allaha, yaxşıyam. 10-15 dəqiqənin içində olan bir şey oldu. 19 günə təbii ki, koronavirus artdı, itir. İndi bilinmədi, onun qaraciyyəri də dəyişilmişdi, ola bilər ona başqa dərmanlar verdilər, qaraciyyəri atqaz elədi, ya ürəyi dözmədi, ya şəkəri qalxdı, şəkəri də vardı. Usal altında idi, yəni 10-15 dəqiqə ərzində danışırdı, bizlə söhbət edirdi, 10-15 dəqiqə ərzində tamamilə dəyişdi. Və çox rahat da, yəni belə pis çıxır bir yer deməyim, yəni rahat dünyasının köşdü, yəni sağ, bir an gözünü yumdu, vəsiyo. Heç bir əziyyət çəkmədən. Bütün arzularına çatmışdı. 4 balası vardı, 4-ün də şükür Allah evləndirmişdi, hamısını ev eşik sahibi eləmişdi. Elə bir arzusu qalmamışdı. Arzusu Qarabağı xoşbaxt, azad görmək idi. Onu, mən sevinirəm ki, heç olmasa onu gördüm.